Salam dostlar, hoş gördük sizləri. Bugün 6-cı günü 8-ci sinif olimpiadalarında getmiş maraqlı bir məsələnin həllini qoymaq istəyirəm. Deməli, məsələ belədir. A1 bərabərdir 1, n böyük bərabərdir 1 olduqda belə bir münasibətlə verilib ardıcıllığın hədləri. Fikirirsiniz? A 2026-nı tapın. Mən həllini vaxt az geçsin deyənə belə qısa qoymuşam. Burada göstərim, həllə izah edəcəm. Hər tərəfə ilə vururam. Birinci hər tərəfə ilə vuraq. Yenə vursaq belə alacaq. Sonra n-i yerinə 1 qoyanda alır A2. A2 nəyə bərabərdir? Bura qədər bilirsiniz. N-ci həddi axı bu. 2 qoyanda olur A1 üstə gəl A2. A1 bizdə 1-dir. Ona görə yazıram belə 3A1. N-i yerinə 2 qoysaq olacaq burada 3. Burada olacaq bura qədər. Burada isə A2-dir. Bu da 3A2-dir. Gəlir 4A2. Bunda 2 vuraq 2A2 kimi yazmaq olar. Həmin qayda ilə geçsək 3A4 bərabərdir. Yenə bura qədər yazacaq. Buradan bura olacaqdır 2 dənə A3. Burada isə 4A3. Eləcə 6A3. Bunu da yazmaq 2 vuraq 3A3. Həmin qayda ilə geçsək axırda alırıq 2025 vuraq A 2026 bərabərdir 2 vuraq. Görürsünüz burada 3'dür. Sıra nömrəsi ilə düz gəlir. Belə olacaqdır. Fikirsinizmi? Belə. İndi bunları tərəf-tərəfə vursaq, bir tərəfdə olacaq belə. Fikirsiz? Diqqətən baxın. O bir tərəfdə olacaq belə. İndi bura görürsünüzsə, anı burada bir vurğu yaza bilərik. Deməli olacaqdır. 2025 faktorial. Burada olacaq A1 vuraq A2 və s. A25 vuraq. Bir dənəsi burada artıq qalır. Bunu buraya yazaq. Sağ tərəfdə isə 3'ü ayıraq və 2'ləri də hər birindən 2'ni götürsək 2024'dən 2 olacaq. Yəni 3 vuraq 2 üstə 2 24 və yerdə qalacaq bunlar kimi 2025 faktorial. Bir də bu vuruq. A1 və s. Fikirsiz mi? Belə. Burada görürsünüz. İndi bunlar ixtisar gedəndə bundan ixtisar gedəcək. 2025 faktorial bir ixtisar gedəcək. Onda A 2026 bərabərdir 3 vuraq 2 üstü 2024. Doğru cavab budur. Əgər rolik xoşunuza gəlirsə, xahiş edirəm like eləyəsiniz. Abunə deyilsiniz, abunə olmanızı xahiş edirəm. Sağ olun, gələn görüşlərə qədər.